El mühim Peygamber sallallahu aleyhi ve sellem haber verir. Cundub İbni Abdullah radiyallahu anhu deyir ki, Allah'ın Resulü danışdı. Bizdən qabaq yaşayan keçmişdə iki kişi barəsində. Biri digərinə deyir ki, vallahi innallaha la yaghfiru li fulan. Allah'a and olsun, vallahi Allah filan kəsi bağışlamayacaq. Yəni çox günah eləyib. Görsənir ki, həddi aşıb, israf edib günahda, özünə zülm etməkdə. And içir ki, Allah səni bağışlamayacaq. Allah Teala deyir ki, Mən zəlləzi yətəəllə əleyyə ən lə əğfirə li fulən. Kim cürət edib mənim adımdan danışa bilər ki, mən filan kəsi bağışlamayacağım. Deməli, Allah bağışlamayacaq deyəndə sən Allahın adından danışmış olursan, bu da cürətdir, ən pis şeydir bu. Allah eləməyəcək, Allah eləyəcək, belə ki, sən ne, kimsən də sən? Hardan aldın bunu yani? Vəh gəldi sənə, yoxsa necə bildin yani? Allah Teala nə deyir? Deyir ki, ənni, Gafertu li fulan. Mən filan kəsi bağışladım. O deyirdi neyi ona? Onu bağışladım, sənin əməlini puç etdim. Deməli, Allah haqqında cürət etmək insanların əməllərinin puç olmasına səbəbdir. Yəni bu hədis nə deməkdir? Şahid hissəsi. Heç kim deyə bilməz Allah sənin bağışlamayacaq.